Hər kəsə salamlar. Hərdən keçmiş günlərimiz üçün darıxırıq və köhnə mahnılar, filmlər və ya şəkillər bizi o vaxtlara aparır. Amma bugün biz sizə köhnə Azərbaycan verilişlərini göstərəcəyik. O verilişlər ki, artıq heç bir kanalda yayımlanmır. Hazırsızsa, başlayaq. Zəif bənd verilişi 2005-2006-cı illərdə Lider TV-də Kamilə Babayevanın aparıcılığı ilə efirə çıxırdı. Bu veriliş bir çox ölkələrdə yayımlanırdı və çox sevilirdi. Formata görə oyunda 9 iştirakçı olur və hər doğru cavabdan sonra bank deyilməlidir ki, pul hesaba yatsın. Və oyunçular hər round bir iştirakçını səs verməklə oyundan uzaqlaşdırırdılar. Sonda 2 nəfər qalır və ən güclü iştirakçı qalib olur. 2013-cü ildə veriliş yenidən Lider TV-də yayımlanır. 2014-cü ildə yenidən yayım dayandırılır. Sizsiz, 2003-cü ildə M Group Production'ın Lider kanalında təqdim etdiyi Mərc Elə Şovsun da demək olar ki, hamı maraqla izləyirdi. Verilişin müəllifi və aparıcısı Murad Dadaşov idi. Verilişdə qeyri-adi bacarığı olan şəxs dəvət olunurdu və o öz bacarığını göstərməmişdən öncə aparıcı tamaşaçılar arasından onun bacarığına inanan və inanmayan arasında mərc kəsirdi. Doğru tapan tamaşaçıya hədiyə, digər tamaşaçıya isə cəza verilirdi. Onu da nəzərinizə çatdırım ki, Şeron kimi tanıdığımız qrup da ilk dəfə bu şovda çıxış edib. Verilişin sonunda isə tamaşaçılar üçün yuxarıdan şarlar tökülürdü və onlardan birinin içində üzük olurdu. Bu verilişdə uzun müddətli olmasa da, çoxlarının yadında indiyənə dək qalıb. Mərcələ sən mərcələ. 2004-cü ildə Soy Production'ın təqdim etdiyi Yeni Ulduz verilişi ATV kanalında yayımlanmağa başladı. Verilişin aparıcıları İlkin Əsəni və Zümrüd Bədalova idi. Aparıcılardan əlavə 4 müsif də var idi. İştirakçıların necə seçildiyi izləyicilərə təqdim olunurdu. Seçim turlarından yalnız 16 nəfər seçilirdi. Hər həftə səs toplaya bilməyən iştirakçıya vida mahnısını oxuyurdular və yola salırdılar. Həmin vida mahnısını demək olar hər izləyici əzbər bilirdi. Azad Şabanov, Sevda Yahyayeva, Safurə Əlizadə, Aysel Teymurzadə, Çingiz Mustafayev və hal-hazırda tanınan bir neçə müğənnilər də məhz bu verilişdən sonra məşhurlaşdı. Yeni Ulduz 11-dən sonra verilişin yayımı dayandırıldı. Vaksin şirkətinin baş sponsorluğu ilə düz 16 həftədə davam eləyəcək bir həyəcan. Yeni Ulduz həyəcanı başlayır. Axşamınız xeyir olsun. ATV kanalında Azərbaycan şov biznesindən xəbər verən ən maraqlı verilişlərdən biri Soy Production'ın təqdim etdiyi Çal Çağrı da unutmadıq. Verilişin aparıcıları bizim hamımızın sevdiyimiz Dilara Əliyeva, Top Buşbacı və Key xanım idi. Proqramın əsas formatı şov biznesdə olan son xəbərləri çatdırmaq və tanınan insanlardan müsahibə almaq idi. Bu veriliş də 7 ildən çoxdur ki, yayımlanmır. Deyir, dəyirmanın yaraşığı torba çuvaldır. Bizim yaraşığımızsa ispat qeybat söhbətdir. 2003-cü illərdə Space kanalında yayımlanan tək səbir verilişi də siyahımızdadır. O vaxtlar ən çox baxılan və ən uğurlu proyektlərdən biri idi. Verilişin formatı əsas stand-up üzərində idi. Qəhrəmanlar çıxıb ya parodi edirdilər, ya səhnəcik göstərirdilər və ya başına gələn hadisələri yumor janrında danışırdılar. Tək səbir verilişin rəhbəri Həsən Əliyev idi. Məhz bu verilişdən sonra Azərbaycan tamaşaçıları Fərdə Xudaverdiyev, Elməddin Cəfərov, Müşfiq Tumurcuq kimi aktyorları tanıdı. Deyirəm, kimin əvvəli, kimin axırı. Qabaq paşqa-paşqa pullar görən adam. İndi deyir, bir aydı dəlləxın açmışam. Bir adam tapıb qırxanmıram. Klient yoxdur.
Bugünlük isə bu qədər. Bizimlə olduğunuza görə sizə minnətdarıq. Və kanalımıza abunə olmamışsa, abunə olun, videolarımızı bəyənin və paylaşın. Gələn görüşlərə dək, hələlik.